kuş eləmiyib. Niyə? İlk növbədə bunlar qadınlar deyil. Kişi olsaydı, hə, indi biraz araşdırmaq olardı. Kası qadınlar da istəyir, onlar batalyonda dava eləməsinlər, istəyir gəlsinlər, partiyada geçsinlər, nə bilim. Üzr istəyirəm sizdən ifadəmə görə pis-pis yola geçsinlər, təhqir ümumiyyətlə olmaz. Azərbaycan mentalitetində yaraşmayan bir şeydir təhqir etmək. Əslən, əgər cümşüd mürüyü qadın təhqir eləyirsə, təhqir hesab olunursa, əlbəttə düzgündür. Hər halda mənim fikrim belədir. Başqalar ki, olur, bizim fərqi olsun. Çox sağ ol. Ana cismində olan insana o sözləri istifadə eləmək heç yaraşan şeydir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cənnət ananın ayağının altındadır. Gör, nə qədər buna deyir. Qadına gözəldən artıq söz demək olmaz. Mən bu qədər. Çox sağ ol.